Değerli yoldaşlar, hörmətli kanal izləyiciləri, hər birinizi yenidən salamlayıram. Nəhayət imkan tapıb 20 variant sınaq imtahan kitabından 9-cu sınaq imtahanının suallarını izah etməyə çalışıram. Bu sınağın xüsusi bir önəmi var, çünki bu sınaq mövzusu proqramlaşdırmadır və ayrıca olaraq proqramlaşdırma hissəsindən də funksiyalara aid olan suallardan ibarətdir. Və nəzərə alsaq ki, adətən şagirdlərimiz, abituriyentlərimiz funksiyalarla bağlı sualların işlənilməsində və eyni zamanda daha qısa işlənməsində çətinlik çəkə bilirlər. Odur ki, ikinci imtahan öncəsi bu sualları izah etməyə qərar verdim və düşünürəm ki, sualları izləyərək siz də özünüzü bir qədər də təkmilləşdirə biləcəksiniz. Biz isə keçid alaq həmin sualları izah etməyə. Deməli, ilk öncə sual 1 bu şəkildədir. Python dilində tərtib olunmuş proqramın nəticəsini müəyyən edin. Baxırıq burada, ilk öncə funksiyaya baxdığımız anda burada görürük ki, funksiyanın adı f-dir və bizdən istənilən f5-dir. Yəni, buradakı artıq dəyər 5-dir. Faktiki olaraq 5 qiyməti soruşur. Burada isə formal ifadə olaraq n daxil olunub. Bunun yerinə 5 daxil etdiyimiz anda artıq f-in 1 olduğunu bilirik. For i in range 1 n plus 1. Birdən artıq n plus 1-ə qədər, 6-ya qədər. Təbii ki, bilirik ki, i-nin içərisində də for-u nəzərə alsaq, 1, 2, 3, 4, 5, 6 bura daxil olmayacaq. Bu misalı isə dəfələrcə işlətmişsiniz. Bu da həmin hissədən istifadə olunan funksiya halına salınmış bir versiyadır. Və hər dəfə i-nin qiymətini f-ə vuracaq. Yəni, f-in də başlanğıc qiyməti 1-dir. 1 vuraq 1, bu şəkildə gedəcək. Sonra bunu 2-yə, sonra 3-ə, sonra 4-ə, sonra 5-ə vurub və bu da artıq bizə bəllidir ki, 120 cavabını verəcək. Yəni, 5 faktorialın həlli qaydası idi. İkinci suala baxa bilərik. Python dilində tərtib olunmuş proqramın nəticəsini müəyyən edin. Düşünürəm ki, bu sualı da görmüsünüz. Biz hazırlıq dərslərində abituriyentlərlə bunu işləmişik. Fibonacci ədədindən söhbət edir. Əslində bir çox məsələlərə baxdığımız anda nə iş görəcəyini öncədən bilmeniz daha yaxşı olar. Amma deyək ki, bilmirik bu məsələnə proses necə gedəcək, ona baxa bilərik artıq. İlk öncə baxırıq, bax bu hissədən etibarən baxırıq bu hissədən. S bərabərdir 0. Başlanğıc qiymət 0-dır. For i in range 1-dən 8-ə qədər. Bu o deməkdir ki, i-nin aldığı qiymətlər 1, 2, 3, 4, 5, 6, 7 olacaq. Bunu bilirik yəqin ki. Və hər dəfədə dövrün gövdəsi burada görürük ki, S bərabər S plus F-i. S-in başlanğıc qiyməti neçədir? 0-dır. Yəni, bu budur. 0 üstə ilə F, ilk i-miz 1-dir. Bunu götürdük. İlk i 1-dir, amma biz F1-in nə olduğunu bilmirik. F1-in nə olduğunu bilmədiyimizə görə bu gəldi bura. Artıq n-in qiyməti, buradakı dəyəri götürdü, oldu F1. Yəni, n 1-dir. 1 3-dən kiçikdirmi? 1 3-dən kiçik olduğuna görə return 1. Yəni, bizə qaytarılan qiymətin 1 olduğunu qeyd edə bilərik. Yəni, i 1 olanda bizə 1 qaytarıldı. Bunu elə burada yazıram 1. Növbəti addıma keçdik. Növbəti addımda artıq i 1 yox, i 2-dir. Buradayıq. 2 olanda, yəni bu şəkildə olacaq da. Yəni, həmin bu qiymətin üzərinə üstə gedək gələk F2. Bu şəkildə olacaq. Yəni, F2 necə olacaq? Gəlirik burada artıq n-in qiyməti 2 olacaq. 2 3-dən kiçikdirmi? Bəli, yəni if bayaq işləmişdi, indi də işlədi. O zaman return 1 yenə də bizə 1 qaytardı və bu qiyməti üstünə gəldik. Yəni, bunun da qiyməti 1 idi, bunun da qiyməti 1 idi. Bunu da hesabladıq. i3 olsa nə olacaq? Üçüncü halı da yoxlayaq. Üstə gələk F3 deyək. F3 necədir? Təzədən gəlir. Burada n-in qiyməti 3 qoyduq. 3 3-dən kiçikdirmi? Xeyr. O zaman bu işləmədi. Yəni, if işləmədi daha doğrusu. Amma return işləyəcək burada. F n çıxaq 1. N 3-dür. 3-dən 1 çıxırıq. 2 olur. N çıxa 2. 3-dən də 2 çıxırıq. 1 olur. Yəni, F2-nin üzərinə F1-i gəlirik. F2-nin nəticəsi 1 idi. Görürük burada. F1-in də nəticəsi 1 idi. Yəni, 1-in üstünə 1 gələndə 2-ni almış oluruq. Növbəti şəkildə bunu yazdıq. Burada da yaza bilərik əslində. Üstə gələk. Davam eləsək burada. Artıq N 4 oldu. Bunun nəticəsində bizdən F4-ü soruşur. Belə yazıram. Üstə ilə F4. F4-ü də yenə gəlib baxaq görək ki, F4 burada necədir? 4 3-dən kiçikdirmi? Xeyr. 4 3-dən kiçik olmadığına görə F n çıxaq 1. 4-dən 1 çıxacaq 3. 4-dən 2 çıxacaq 2. Yəni, F3-ün üzərinə F2-ni gələcək. 2-nin üzərinə 1 gələndə buradan görürük. Bizə verəcək 3-ü. Və bu da olacaq 3. Yəni, bayaq az öncə də dedim. Bu Fibonacci ədədi ilə bağlıdır. Fibonacci ədədində proseslər necə gedəcək? İndi bura baxdıq. F3, F4 olacaq. Sonra F5 olacaq. Sonra F6 olacaq, sonra F7 olacaq. Bu ardıcılığa görə. Ümumiyyətlə, Fibonacci ardıcılığı da nə deməkdir? 2 ədəddir burada. 1, 1. 1-in üstünə 1 gələndə 2-ni yazırıq burada. Növbəti addımda 2-nin üzərinə 1 gəlir 3. Yəni, özü və özündən bir əvvəlki ilə
toplayırıq. 3-ün üstə 2 gələcək, 5 olacaq. 5-in üstə 3 gələcək, 8 olacaq. 8-in üstə 5 gələcək, 13 olacaq. İndi burada baxsaq. 1'i yazıq, 1'i yazıq, 2'ni yazıq. 2'nin üstə 1 gəldi, 3, 3'ün üstə 2 gəldi, 5. 5'in üstə 3 gəldi, 8. 8'in üstə 5 gəldik, 13. Bizdən nəyə soruşur? Hər dəfə baxın bu qiymətləri toplamağımız soruşur. Yəni baxın bunu. Bu hissənin cəmi soruşur. Çünki S plus F idi. Yəni bunlarda bir yazdıq burada. Topladığımız anda baxırıq burada. 1, 1, 2, 2, 4, 4'ün üstə 3, 7, 12, 20 və 13 üstə gəldik. Doğru cavab 33. Deməli, bu tip məsələ ilk baxdınız, bu məsələ nə iş görür? Artıq tək-tək yoxlamaya ehtiyac qalmır əslində, daha sürətli yazmanız lazımdır. Üçüncü sual. Gəlirik buradan. S 255 2'ni soruşur. Funksiya olaraq buradan. 255 2. Qiymətləri gətirib burada qoyuruq. Yəni A 255'dir, B 2'dir. Burada da baxırıq ki, rəqəmlər var. Və baxdığımız anda görürük ki, bu rəqəmlər 16'lıq say sisteminin simvollarıdır. Sıfırdan başlayır F'e qədər. Bu ayrıca burada qeyd olunub. Və R bərabərdir boş sətr var burada. Bunu da gördük. İndi baxırıq. Bu hissəyə baxacağıq. A böyükdür 0. A neçədir? A 255'dir. 255. Yəni A ümumiyyətlə 0-dan böyük olduğu müddətdə bu işləyəcək. Baxaq görə A 255'dir. 0-dan böyükdürmü? Bəli. A-nı B-yə böləndə, A-nı 255'i 2'yə böləndə qalıq 1 alınır. Və həmin bu rəqəmlər olan sətrin birinci indeksdə duran elementindən söhbət gedir. Yəni baxın bu şəkildə yazılıb da. Yəni deyək rəqəm 1. Baxın bu birinci indeks deməkdir. Yəni həmin bu sətrin. Birinci indeksdə 0-dan başladığına görə indeks 0, 1, 2, 3 ta ki gəlir bura qədər və bunu da yazırıq 15'ə qədər gedir. İndeks. 16 simvol var. Axırıncının indeksi 1 var. Az 15 olur. Birinci indeksdə duran elementin isə 1 olduğunu nəzərə alsaq, həmin bu 1'in üzərinə R gəlir. R də boş sətirdir. 1'in üzərinə boş bir sətir gələndə, təbii ki bu da sətir tipindədir. Görürsünüz, burada sətir tipindədir. O zaman onun ayrıca elementi də sətir tipindədir. 1 olmuş olur. A bölək B. 255'i 2'yə böləndə B 2'dir. Verəcək 127. 127 gəlib bura qiymət qoyacaq. 127'ni yenidən yoxlayacaq. 127 sıfırdan böyük olduğu üçün davam edəcək. Yəni 127'ni 2'yə böləndə neçə verəcək? Yenə qalıq 1 verəcək. Burada 1 idi. Həmin bu 1'in, aldığımız 1'in üzərinə R gələcək. Yəni 1 üstə gələ bir dənə də 1. Bu verəcək 1, 1. Bilirik ki, sətirlərdə, sətir tipli elementləri toplayanda yan-yana ardıcıl olaraq düzürük. İndi bunları nəzərə alsaq, bir dənə məsələyə baxırıq. Yəni bunu axıra qədər gedəriksə biz böyük bir vaxt itirəcəyik. Burada nə olacaq? Mən burada yazıram 255, sonra 127 olacaq, sonra bunu yenə də B-yə. B dəyişmir. Hər dəfə 2'dir, 2'yə böləcək. Burada olacaq 63, burada olacaq 31, burada olacaq 10, 15, burada olacaq 7, 7'ni də 2'yə böləndə tam hissə 3, 3'ü 2'yə böləcək 1, onu da harada yazaq? Burada yazırıq, burada yazaq. Və ən nəhayət 1'i 2'yə böləcək 0. 0 sıfırdan böyük olmayacağına görə dövr bitdi. İndi buradan da baxdığımızda görürük ki, əgər 255 olanda gördük ki 1 oldu. 127 olanda 2 dənə 1 oldu. Bunlar hamısı 2'yə böləndə tək qiymət verəcəyinə görə gələn dəfədə 1 olacaq. Burada 1. Hər dəfədə bu 1'i götürəcək. Bu olacaq bu şəkildə. Burada olacaq 4 dənə. Burada olacaq 5 dənə. Burada olacaq 6 dənə. 3'də olacaq 7 dənə 1. Və 1'də olacaq 8 dənə 1. 0'da artıq bu şərt pozuldu, bura girməyəcək. Yəni bu ifadənin nəticəsində baxın bizə veriləcək qiymət 8 dənə 1 olacaq. Burada da 8 dənə 1-də səhv eləmirəmsə 4, 6, 8 dənə 1. Üçüncü sualda B bəndi burada yazırıq. Keçirik 4-cü suala. Bunu bir qədər buradan təmizləyək, bizi çaşdırmasın. Baxırıq ki 3 parametr var. A, B, C. Burada da gəlirik qiymətlərə baxdığımızda görürük ki F2 3 yazılıb, amma bu özü də bir dənə ifadə buradadır. F1 2 dənə funksiya adı var burada görürük. F2 var, F1 var. Deməli bu F1'in dəyərləridir. Həmin o qiymətləri 3'ü, 2'ni, 3'ü, 2'ni və 2'ni gətirib bura yazırıq. If A-nın üzərindən B üstünə C gələndə, yəni bu ifadələri toplayanda ondan böyük edirmi? Baxdıqda 7'dir. 7 ondan böyük deyil. 7 ondan böyük deyildi. A-nı vurduq B-yə, 3'ü 2'yə vurduq. 6, 6'nın üstünə C gəldi, elədi 8. Və buradan da baxırıq. Artıq bizim aldığımız qiymət 8 oldu. 8 nəyin qiyməti oldu? Baxın bunu. Artıq bax, bunun qiyməti oldu 8. O zaman F2'nin qiymətləri bəlli oldu. F2 və 8. Bura F2'dir. F2
3 və 8 üzr istəyirəm burada. 3 və 8 yazdıq. İndi 3 və 8 təzədən gətiririk. Baxın F2 burada yerinə qoyuruq. 3 və 8-i bura qoyduq. Yoxlayırıq ki, x 3-dür, y 8-dir. Bir-birinə bərabər deyil deyə y-i vurduq 2-yə. Y də artıq bəllidir 8. Həmin y vuraq 2 bərabərdir 8 vuraq 2. Bu da bərabərdir 16. 4-cü sualda doğru cavab A bəndi. Deməli, keçid alaq 5-ci suala. İxtiyari n natural ədədi üçün Python dilində tərtib olunmuş proqramın təyinatını müəyyən edin. Yenə baxırıq belə bir ifadədir. N natural ədədi üçün. İlk başda bu hissəni görə bilmirsinizsə, hansı ki burada azacıq da olsa sizə bir mesaj var. Yenə də görə bilmiriksə bir qiymət yerinə qoyaq. Deyək ki, bir dənə 9 ədədini daxil elədik. S0-da K bərabərdir 1-dir. While 9 sıfırdan böyük olduğuna görə Q-ni davam edirik. Q bərabərdir n faiz 2. 9-u 2-yə böləndə qalıq 1. S bərabər S, S sıfırdır. Sıfırın üzərinə gəlirik, K vuraq Q. K neçədir? Baxırıq 1-dir. Q neçə aldıq? 1 aldıq. Və bura yazıram 1. Növbəti addımda K vuraq 10. K 1 olduğuna görə 1-i də 10-a vurduq. Bura 10 yazdıq. N bərabərdir. N bölə 2. 9-u 2-yə bölün. Tam hissə 4. Birinci hissə yekunlaşdı. Artıq gəlirik bura. 4. 4 sıfırdan böyükdür. Yenə davam edirik. 4-ü 2-yə böləndə qalıq 0. S plus K vuraq Q. S 1-dir. K da nə olur olsun? Q 0 olduğuna görə 0 olacaq. Yəni 1-in üstünə 0 gələndə 1 edəcək. K vuraq 10. K 10 idi. Onu da 10-a vurduq. 1, 0, 0 yazdıq burada. Yəni 100 yazdıq. N bölə 2. 4-ü 2-yə böldü 2. 2 də 0-dan böyük olduğuna görə yenə də bu davam edəcək. Bunu belə yazaq. Gəlir 2-ni 2-yə böləndə qalıq 0. S plus K vuraq Q. Yenə də Q 0 olduğuna görə S-imiz 1 idi. 1-in üstə 0, 1 elədik. Və K-nı vurduq 10-a. Bu da 1-in yanında artıq 3 dənə 0 olacaq. 2-ni də 2-yə böləndə tam hissə 1 yazdıq. Gəlirik 1 0-dan böyük olduğuna görə yenə də davam edirik. Və 1-i 2-yə böləndə qalıq 1. S plus K vuraq Q. K-nın qiyməti 1000-dir. 1-i 1000-ə vuranda 1000 eləyəcək. Üstünə də S-i gələcək. Eləyəcək 1001. Və K vuraq 10. Bunu vururuq. 1000-i vurduq. Bu şəkildə 10 yazdıq. 1-i də 2-yə böləndə tam hissə 0. 0 0-dan böyükdürmü? Xeyr. Dövr dayandı və nəticə bizə S-i qaytardı. S-in də qiymətini aldıq 1001. Bu da yəqin ki, bəlli oldu ki, nə deməkdir? Onluq say sistemində verilmiş ifadənin ikili say sisteminə çevrilməsinin kodu idi. Yəni 5-ci sualda doğru cavab B bəndi. 6-cı sual. Python dilində tərtib olmuş proqramın nəticəsini müəyyən edin. İlk olaraq bu məsələdə bir dənə diqqətinizi cəlb eləmək istəyirəm nəyə? Burada len n çıxaq 1 yazılıb. Len n çıxaq 1 nəyə görə yazılıb? Burada baxın, əgər elə yazılmasa, i plus birinci indeksdə duran element var. N'in i plus birinci indeksi. Deyək ki, bura len yazılsaydı, len deyək ki 5 olacaqdısa, bu təbii ki, forda bilir ki 5 daxil deyil, 4 daxil olacaqdı. Axı 4 plus 1 yazdığına görə yenə də 5-ci indeks axtaracaqdı. O zaman bir xəta verəcəkdi, yəni ki, bu aralıqda qiymət yoxdur deyə. Odur ki, bu şəkildə yazılır. Yəni i plus birinci indeksdən bir əvvəlki müqayisə olunacaq. Baxaq görək, funksiyamıza hardan başlayırıq? Baxın, siyahımız buradadır. 2, 1, 4, 5, 3. Və f, artıq f funksiyasını işə salırıq. Buradan gəlir. Siyahımız gəldi bura. 2, 1, 4, 5, 3. For i in range. Sıfırdan len n çıxaq 1. Len n çıxaq 1 nə deməkdir? Baxırıq, simvolların sayı. Görür ki, burada 5-dir. 5-dən 1 çıxırıq 4-dür. Düzdür. Təbii ki, buradan da bəllidir ki, i-nin alacağı, az öncə də dediyim, alacağı qiymətlər 0-dır, 1-dir, 2-dir, 3-dür, 4 bura daxil deyil forda. Bunların da indekslərin üzərində yazsaq 0, 1, 2, 3, 4. İndi addıma baxa bilərik artıq. Deyirik ki, əgər n-in i plus birinci indeksdə duran elementi i neçədir? İlk öncə baxırıq. 0-dan başlayacaq, 0-dır. 0-cı n0, daha doğrusu 0 plus 1, n1, yəni birinci indeksdə duran element. 1-dən söhbət gedir. 1. Kiçikdirmi? N0-da. 0-cı indeksdə duran elementdən, yəni 2-dən. Kiçikdirmi? Bəli. O zaman t bərabərdir n-i. T bərabərdir, yəni n0-a. N0 neçədir? N0, baxır ki, burada 2-dir. Bəs N0 nəyə bərabərdir? N0 bərabərdir n-i plus 1-ə. Yəni 0 plus 1 nə olacaq? Birinci indeksdə duran elementə. Bu da bərabərdir 1-ə. Burada yazıram, hələlik 1-ə yazıram, N0-dır. N0 plus 1 nə olacaq? N1. Bu da bərabərdir t-yə. Bu da bərabər 2-yə. Yəni, buradan gördünüz ki, avtomatik olaraq
n'in 0-cı indeksdə duran elementi 1 oldu. N'in 1-ci indeksdə duran elementi 2 oldu. Yəni bunlar yer dəyişdi. Bu nə zaman yer dəyişdi? Artıq bu məsələni hər dəfə yoxlamaya ehtiyac yoxdur. Yəni bu siyahıdan artıq baxa bilərsiniz. Sağdakı element soldakından kiçikdirsə, o zaman yer dəyişəcək. Əks halda dəyişmir. O zaman yeni siyahımız bu olacaq da 2 ilə 1 yer dəyişdi. 1 olacaq, 2 olacaq. Növbəti dəfədə burada 4'dür. Görürük ki 4 2-dən kiçik deyil, böyükdür. Ona görə dəyişmir. 5'dir. 5 də 4'dən kiçik deyil, dəyişmir. Burada 3 var. 3 5'dən kiçik olduğuna görə yer dəyişəcək. 3 bura gələcək, 5 də bura gələcək. Vəssalam. Alacağımız cavab 1 2 4 3 5. 1 2 4 3 5. 6-cı sualda Y variantı. Ümid edirəm aydın olur. Əgər nəsə bir narahatlıq varsa, o anda belə deyək də necə yazıldığını başa düşmədinizsə, videonu saxlayın, özünüz düşünün və yenidən bu misalı işləyin. 7-ci suala gəlirəm. Python dilində tərtib olmuş proqramın nəticəsini müəyyən edin. Burada da baxırıq ki, belə bir ifadə var. Bu bir sətirdir. Sətrin aralarında boşluq var. Təbii ki, n.splitin də nəticəsini biz bilirik ki, bizə nə verəcək? Bu siyahı halında verəcək. Boşluğa görə ayıracaq. Yəni 15, 123, 7 və 100. Bu şəkildə ayırdı və sözsüz ki, bunlar da sətir tipindədir. İndi join fn. Həmin bu ifadələri nə etmək istəyir? Join, birləşdirmək istəyir. Amma bunların təbii ki, elementlərinə baxılacaq. Onu da hardan görürük? Buradan görürük. Gəldik bura. Demək ki, ifadəmiz budur. X dəyəri götürdü. For i in range. 0-dan len x-ə qədər. 0'dır, 1'dir, 2'dir, 3'dür, 4'dür. Yəni bu şəkildə indeksləri yox. 123 bir ədəddir. O zaman bunu 1 yazırıq. 7 və 100. 0, 1, 2, 3. İndekslər bunlardır. Ümumiyyətlə, len x varsa, demək ki, bütün ifadələri gəzəcəyikdə burada. Len x-in i'inci indeksdə duran element hansıdır? İlk olaraq 0'dır. Yenə də i'nin aldığı ilk dəyər 0'dır. Buradan görürük. 0-cı indeksdə duran elementin simvol sayıdır bu. Və həmin ifadə də sətir tipində olduğuna görə problem yoxdur. Yəni, simvol sayını hesablaya biləcək. Buradan baxırıq ki, 2 dənədir simvol sayı. 2 2-dən böyük olmayacağına görə else işləyəcək. Yəni, həmin o ifadə nəyə bərabər olsun? X-i i'ni vuracaq 2-yə. Burada da baxırıq ki, x-in i'inci indeksdə duran, yəni 0-cı indeksdə duran 15'dir. 15'i 2-yə vuranda, 15 sətir tipindədir. Ədəd tipindəki ifadəyə vuranda 2 dəfə yan-yana yazılacaq, yəqin ki, bunu bilirik. O zaman bunun nəticəsi 15, 15 burada olacaq. Sonra növbəti addıma gəlirik, bunu yoxlayaq. i artıq oldu 1. Burada yoxlayırıq ki, x-in birinci indeksdə duran elementinin simvol sayı 3 dənədir. 3 2-dən böyük olduğuna görə o zaman bu işi görür. Həmin bu ifadəni, yəni birinci indeksdə duran elementi 123'ü intə çevirir, olur. Normal. Bizim riyaziyyatda işlətdiyimiz ifadə kimi vurduq 2-yə və bu verdi bizə 246. O zaman da bizə 246-nı qaytardı. Demək ki, bu neyinir? Əgər rəqəmlərinin sayı 2-dən çoxdursa və ya çox deyilsə, buna görə qərar verdi. Və artıq 2 dənə nümunə burada yazıq. 2-dən çox deyilsə, yan-yana düzür. O zaman 7'də də bir simvol olduğuna görə 7 7 olacaq. Bu isə 2-dən çox olduğuna görə intə çevirəcək və 2-yə vuracaq. Olacaq 200. Vəssalam. Məsələ yekunlaşmış olur. Join də dediyinə görə sətir tipində olan ifadələri join ilə birləşdiririk və gördüyünüz kimi burada arasında boşluq yoxdur. O zaman yan-yana düzəcək. Burada da C bəndi doğru cavab olmuş olacaq 7-ci sualda. Python dilində tərtib olunmuş proqramın nəticəsini müəyyən edin. Deməli, burada da baxırıq. Bir siyahı var. Siyahının elementlərini yoxlayırıq. X 234 olacaq, 12 olacaq, 567 olacaq, 8 olacaq və 234 olacaq. Hər dəfədə S plus Fx. S-in başlanğıc qiyməti 0'dır. Fx. O da nə deməkdir? İlk olaraq bu olacaq da, yəni belə yazıram. 0 plus F 234. F234'ün nə olduğunu bilmədiyimizə görə gəlirik bura. 234. R bərabər 0. For i in str in. Təzədən 234'ü bu şəkildə yazaq. 234. Ədəd tipində olduğuna görə str-ə çevrilir ki, i orada işləsin yəni. R plus R 0'dır. Üstünə gəlirik ki, int i. Int i nə deməkdir? Həmin bu i də bu olacaq da bu dəfə 2 olacaq, 3 olacaq, 4 olacaq. R 0'ın üstünə gələcək 2. Gələn dəfə üstünə gələcək 3, digər vaxtda da üstünə gələcək 4. Yəni bu ifadələri toplayacaq. 5, 4, 9 almış olacaq. Yəni bu ifadələri bir-bir yoxlayacaq, rəqəmlərin cəmləyəcək. İndi bura baxdıq, bunu da bu şəkildə yazaq. F 234 olsa, baxdıq ki, bunun nəticəsində 9 alınır. 12 olsa, gəlib burada təzədən yoxlamağa ehtiyac varmı? Yox. Yəni artıq burada bir rəqəmlərin cəmini tapacaq da. Yəni F 12'də bu verəcək bizə 3.
F567'də bu bizə verəcək 18. F8-də bu bizə verəcək elə 8 və ən nəhayət F234-də bu bizə yenə də verəcək neçə verdi? 9. Bu ifadələri toplaya bilərik. 12, 18, 30, 30-un üstünə 8, 38 üstünə 4 gəldik. 47-ni almış olduq 8-ci sualda. 9-a keçək. 9-cu sualda Python dilində tərtib olmuş proqramın nəticəsini müəyyən edin. Yenə də çox rahat sualdır. I bərabərdir 1-dir, amma bizdən F5-i soruşur. Buraya ilk öncə 5-i yazdıq. 5-dir. I nə qədər ki 5-dən kiçik bərabərdir, bu işi görəcək. Bu iş nədir? I neçədir? 1-dir. 1-i vuracaq STR i-sinə. Yəni həmin ifadənin yenə i-nin STR-ə çevrilmiş versiyasına, yəni 1-ə. Təbii ki, 1-ə vuranda 1 olacaq. I növbət dəfə artacaq. Olacaq 1 idisə, olacaq 2. 2 5-dən kiçik bərabər olduğuna görə gəlin dəfə nə edəcək? 2-ni vuracaq, yenə də 2-yə. Bu da o zaman 2-ni 2 dəfə yazacaq. Yəni gəlin dəfə 3 olacaq, 3-ləri yazacaq, 4-ləri yazacaq və 5-ləri yazacaq. Yəni bu şəkildə sayı qədər yazacaq. Doğru cavab burada artıq bəlli oldu. 1, 2, 2, 3, 3, 4, 4, 5, 5 bu şəkildə gedir. 9-cu sualda Y bəndi. Gəldik 10-cu suala. 10-cu sualda, yəni baxan kimi əslində yaza biləcəyiniz bir tapşırıqdır. Çünki bunu onsuz da işlətmisiniz. Yəni bu prosesləri tək-tək yoxlamaya ehtiyac yoxdur. Artıq söhbət nədən gedir burada bunu bilməlisiniz. Çünki buna aid müxtəlif məsələlər işlənilir, bilməlisiniz. İndi deyək ki, bilmədik. Baxaq görək bu nə iş görür. Bura baxdığımız anda ilk olaraq gəlin bir nümunə çəkək, yoxlayaq. A B-dən fərqlidirmi? Fərqli olduğu müddətdə bu işləyəcək. A B-dən böyüksə bu, əks halda bu. Deyək ki, A yazdıq, B yazdıq. Elə buradakı nümunələri yaza bilərik burada. A 16-dır, B 24-dür. Bunlar bir-birinə bərabər deyil. O zaman baxırıq hansı böyükdür. Görürük ki, B A-dan böyükdür. O zaman 24-dən 16-nı çıxırıq. Bura alırıq 8. A-nın qiyməti isə 16 olaraq qalır. Növbəti dəfə görürük ki, bunlar yenə bir-birinə bərabər deyil. Yenə müqayisə aparır. Bu dəfə A B-dən böyük olduğuna görə A-dan B-ni çıxırıq. 16-dan 8, 8. Burada isə 8 qalır. Artıq bunlar bir-birinə bərabər olduğuna görə dövr dayanır. Dövr dayandısa A-nı çapa verir də. Yəni burada görürük ki, ayrıca çapa vermir, yəni A-nı istifadə edib. Burada görürük ki, həqiqətən də A B-yə bərabərdir. Əslində A da ola bilər, B də ola bilər. A, B nədir burada yəni? Görürük ki, 24 ilə 16-nın əbubudur. Bu şəkildə yazılır. Təbii ki, əbubu tapmağın başqa versiyaları da var. Amma burada bu üsuldan, çıxma üsulundan həll olunub. Və bunu nəzərə aldıq. Digər halda nə var burada? Bunu yoxlamalıyıq. Digər halda gəlirik. Burada görürük ki, P bərabərdir A vuraq B qeyd olunub burada və həmin P-ni A-ya bölür. Və bunu da bilirsiniz ki, əkob bərabərdir A vuraq B bölək əbob. Deməli, burada əkob tapılır. Baxın, bu əkobun tapılmasıdır. Amma niyə A vuraq B ilə burada yazmayıblar da P bərabər A vuraq B yazılıb? İndi yəyin ki, məsələni işlədiyimiz anda gördük ki, burada A da B də zamanla qiymət dəyişdi. Çünki proses getdi burada. O qiymət dəyişib yekunda 8 olacaqdır və 8-i 8-ə vuracaqdır. Artıq 16 və 24 olmayacaqdır. Ona görə ilk olaraq A-nı B-yə vurub, bunun yerinə P yazılıb. Əbobdakı burada gördük ki, A-dır və bu da A-dır. Deməli, əkobu da tapıldı. A əbob oldu, Y də əkob oldu. Yəni ifadədə 16 ilə 24-də əbob 8 elədi, əkob da bunları 48 elədi. 48-in də 8-in cəmi 56 verir, bunu bilirsiniz. İndi burada mən addım-addım göstərdim ki, bu məsələni bilməyənlər başa düşsün, amma təbii ki, imtahanda yəni daha sürətli yazmalısınız bunları, yəni addım-addım yazmağa ehtiyac yoxdur. 10-cu sualı da yazdıq, 56 aldıq cavabı. 11-ci sual. Aralarında bir boşluq simvolu olmaqla sözlərdən ibarət İngilis əlifbasının simvollarının ibarət S mətni üçün alt proqram nəyi geri qaytarır? Bu məsələyə baxaq. Burada da əslində yenə də burada görürük ki, bir müqayisə var və mənimsətmə var. Təxmini bilə bilərsiniz ki, bu nə iş görür. Amma gəlin nümunə yazın bura. Deməli, belə bir şəkildə yazıram. Info hazırlıq dərsi. Birində 4, birində neçədir burada? 7-dir, səhv eləmirəmsə. 2, 4, 6, 8 simvoldur. Birində də 5 simvol var. Müxtəlif simvollardır, gözəl. M bərabər S.find. S.find, yəni S sətrindən, buradan, bu S-dir, boşluğu axtarır. Find ilə yazırıq, ilk gördüyü boşluğu tapır. Və bunu yazsaq, bunlar sətr tipindədir təbii ki. 0, 1, 2, 3, 4, 5 bu şəkildə gedir də yəni. İlk boşluq neçədir? 4-dür. Bunu yazdıq 4. Və S bərabərdir. S M plus 1. M plus 1 nə deməkdir? Yəni boşluqdan bir sonraki.
5-dən etibarən axıra qədər yoxlayacaq. Yəni bunun nəticəsi bu nümunəyə görə bu şəkildədir. Hazırlıq dərsi. Bu şəkildə yazıldı. S bərabər 0-dır, for i in s-dir. İndi yenə də S sətrində yoxlayır. Nə qədər ki ifadə i, yəni h, a, z bunları bir-bir yoxlayacaq da, yəni i gəzəcək içərisində. Boşluq deyilsə, s bir vahid artacaq. Yəni boşluq buradadır. Bura qədər s-ni sayacaq. S 0-dır, başlanğıcda olacaq, h-da olacaq 1. Digərində olacaq 2, z-də 3, 4, 5, 6, 7, 8. Bu olacaq 8. Və müqayisə aparılacaq. If s kiçikdirmi m-dən? S m-dən kiçikdirmi? M neçədir? Burada tapmışıq 4. 8 4-dən kiçik olmadığına görə m dəyişməyəcək. Elə m s-yə bərabər olmayacaq. Yəni if işləməyəcək. Bəs niyə 4-lə? Yəni 4 burada nə işi görürdü? Bəs düşünə bilərsiniz ki, buradan başladı deyə ilk sözü niyə hesablamadı? Məsələyə bir qədər fikir verdiyimiz anda görürük ki, onsuz da bu boşluğu tapırsa, boşluğun indeksi 4-dürsə, bu o deməkdir ki, elə burada 4 dənə simvol var. Baxın, həmin boşluğa qədər 4 simvol var. Yəni ilk sözü o şəkildə tapılır. Yəni ona görə bax ilk sözün simvol sayına müqayisə aparılır. Görürük ki, burada bu bundan kiçik deyil deyə dəyişmədi. Növbəti addımda boşluq olacağına görə, baxın əks halda s bərabər 0-dır. Yəni boşluqdursa artıq s yenidən sıfırlandı. Növbətdə təzədən başlayıb saymağa. Burada da başlayıb sayacaq. 1, 2, 3, 4, 5 olacaq. Və görüləcək ki, burada artıq bunun qiyməti 5-dir. S-nin qiyməti 5-dir. Yenə yoxlayacaq. 5 kiçikdirmi m-dən? M-in yenə də qiyməti 4 olaraq qalıb. M çünki o zaman dəyişərdi ki, S m-dən kiçik olsun. Və bu da olmadığına görə elə 4. 4 nə deməkdir? Yəni bu sətirdə bunun simvollarının sayı 4-dür. Burada 8 idi, burada da 5 idi. Yəni nəyə tapdı? Ən qısa sözün uzunluğunu tapdı 11-ci sualda. Keçək 12-ci suala. İxtiyari n natural ədədi üçün proqram nəyi hesablayır? Burada baxdıq. Deməli, qiymət buradan daxil olundu. İxtiyari n natural ədədi üçün. Deyək ki, 4 ədədi daxil eləmişik. S0-dır, i bərabər 1-dir, j kiçik bərabərdir n-dən, 1 nə qədər ki 4-dən kiçik bərabərdir. S plus f j. S 0-dır. Yəni 0-ın üzərindən gələcək f j. J nə deməkdir? İlk başda 1-dir. J 1-in nə olduğunu bilirikmi? Daha doğrusu f j-nin, f1-in. F1-in nə olduğunu bilirikmi? Xeyr. O zaman gəlirik bura. Gəldik bura, while 1 nə qədər ki kiçik bərabərdir. Elə 1-dir burada. P bərabərdir, P vuraq 1. Bu ifadə sizə tanışdır. Yuxarıda da əslində bunu gördük. Bu nə iş görür? Faktoriyalı tapır. Bunu tapdı və bunun qiymətini verdi 1. J 1 vahid artacağına görə J burada olurdu 2. Növbəti dəfədə 2 də 4-dən kiçik olduğuna görə plus f j, yəni burada f2 olacaq. F2-nin də qiyməti bilirsiniz ki, faktoriyal olaraq qiyməti elə nədir? 2-dir. Sonra üstə gələcəyik f3. Çünki j artıb olacaq 3. F3-ün qiyməti olacaq 6. Düzdür? Yəni bu şəkildə proses gedəcək. Yəni demək ki, bu nə edəcək? Və burada görürük ki, həqiqətən də ifadələrin faktoriyallarını cəmləyir. Bunları da nəzərə alsaq, 1 faktorial plus 2 faktorial, 3 faktorial və ən nəhayət n faktoriala qədər bu gedir. 12-ci sualda doğru cavab C bəndi. 13-ə baxa bilərik. Alt proqrama bu kimi ifadələr daxil olunur. Neçə dəfə 4 rəqəmini geri qaytarar. Baxaq, deyək ki, ilk öncə bu ifadəni daxil elədik. Fn n bərabər 0. N nə qədər ki 0 deyilsə, hansı ki 4004-də deyil, n faiz 10. Yəni qalığı tapır. Bu ifadənin qalığı 4-dür. 4 0-dan böyük olduğuna görə if işləyir. If işlədiyinə görə burada baxa bilərik. M nəyə bərabər olur? N faiz 4-ə. Yəni bu ifadənin ona bölməsində alınan qalıq 4. Artıq burada gördük ki 4 var, amma hələ ki proses yekunlaşmayıb. Bu proses yekunlaşdıqda artıq m-i qaytaracaq. N də bərabər olur bu ifadəni ona böləndə 400-ü. Və burada gəlirik, artıq 400-dür. Yoxlayırıq ki, burada 400-ü ona böləndə ifadə 4-dən böyükdürmü? Xeyr, if işləmədi. Növbəti addımda təbii ki, bu işləyəcək. Bu olacaq 40. Gəlir 40 0-a bərabər deyil. 40-ı ona böləndə alınan qalıq 0-dır. 0 m-dən böyükdürmü deyir. M neçədir? M yenə də 4-dür. M dəyişməyib hələ ki 4-dür. O zaman yenə də bu işləyir. 40-ı ona böləndə 4. Və yenə gəlirik. 4 0-dan fərqli olduğuna görə yenə də bu ifadə if işləyir. Amma gəlirik burada daha doğrusu 4 alırıq. Yenə də 4 4-dən böyük olmur deyə if yenə də işləmir. O zaman artıq bizə return m-i qaytarır. M öncədən bizə qiymət vermişdi 4. Deməli burada ifadə bir dənə 4-ü qaytardı.
Bizdən 4 rəqəmindən söhbət gedir. 4 rəqəmini qaytarmaqdan ötürü təbii ki, bu ifadədə 4 olmalıdır. Deməli, burada ümumiyyətlə 4 yoxdur, silə bilərik. Bunları silə bilərik. Bunu silə bilərik və gəlirik bura. Bura baxdığımız anda yenə də görürük ki, belə bir ifadədir. Bu ifadədə 3 var. 3-ü müqayisə aparacağıq 0 ilə. M-in qiyməti olacaq 3. Gələn dəfə 4 olacağına görə yenə yoxlayacağıq ki, burada 4 3-dən böyükdürmü? M-in qiyməti olacaq artıq 4. Yenə 4 olacaq. 1 4-dən böyük deyil, 2 4-dən böyük deyil, 4 4-dən böyük deyil deyə yenə də 4-ü çıxardacaq. Burada da işləyəcək və burada baxdığımız anda, yəni bir sözdən ən böyük rəqəm 4-dürsə, o işləyəcək yəni. Burada da baxır yenə də qiymətlər dəyişəcək, amma 4-ü görəndən sonra qiymət dəyişməyəcək. Yekun olaraq yenə də 4-ü neçə dəfə çıxartdı? 3 dəfə çıxartdı 13-cü sualda. 14. Tək və cüt rəqəmlərdən ibarət ixtiyari n natural ədədi üçün alt proqram nəyi geri qaytarır? İlk öncə buna baxaq. N faiz 2 bərabərdir 1-dirsə. Yəni bu nə zaman işləyəcək? Nə qədər ki rəqəm, son rəqəm belə deyək də, yəni ədəd 2-yə bölünürsə, və qalıqda 1 alınırsa, təkdirsə. Deyək ki, mən belə bir qiymət daxil etmişəm, 158. 158-i 2-yə böləndə qalıqda 1 alınırmı? Xeyr, dövr bitdi. O zaman S-ni çıxacaq, S 0 oldu. İndi bunu dəyişək, belə yox, 815 yazaq. Deyək ki, 815-dir. Mən daxil eləmişəm burada, 815 gəlib bura. 815-i 2-yə böləndə qalıqda 1 alınır, bəli. O zaman S 1 vahid artdı. Oldu 1, çünki 0 idi. 815-i 10-a böləndə verdi 81. 81-i 2-yə böləndə qalıqda 1 alınırmı? Yenə də dövr işləyir. 1-in üstünə 1 gəlirik, bu elədi 2. 81-i 10-a böləndə 8. Gəlirik, 8-i 2-yə böləndə qalıqda 1 alınırmı? Xeyr, dövr bitdi. Bizə nə verdi? 2. 2 nə deməkdir? Yəni gördünüz ki, proqram tək rəqəm görəndə dayandı. Yəni sağdan etibarən başladı və tək rəqəm görəndə dayandı. Yəni bunu belə deyə bilərik. Sağdan başlayır, cüt rəqəm görəndə dayanır və yaxud da ki, buradakı variantlara fikir versək, tək rəqəmlərin sayı deyil, sonuncu soldan sağa. Cüt rəqəmdən sonraki tək rəqəmlərin sayı. Bəli, belə də deyə bilərik. Cüt rəqəmdən sonraki tək rəqəmlərin sayını tapdı. 2-ni gördük, B bəndi yaza bilərik 14-ə. 15-ə keçdik o zaman. Python dilində tərtib olmuş proqramın nəticəsini müəyyən edin. Bu da rahat sualı dimdir. Dim gəldi bura, SFN, yəni F dim deyək də, yəni bu şəkildə axtarırıq. Gəldi bura, S qiymətini götürdü. R bərabər boş sətr. For I in S. S-in içərisində, S də dediyimiz kimi dimdir, yəni bu şəkildə. Bunun içərisində gəzəcək I. I plus R. İlk olaraq R boş sətirdir. Yəni burada yazırıq. Yəni I neçədir? Gördüyümüz kimi burada D-dir. D, üstünə gəlirik. Boş sətir. Üstünə gəlirik yenə də D. Bunun nəticəsini bildik artıq nə verir bizə? Bu şəkildə ifadəni verdi. D-dir. Artıq D ortada gələcək. Bunları nəzərə alsaq, əslində variantları silə bilərik. Düz dedikdə yəqin ki. Deyəcəm nəyə görə? Növbəti adıma baxsaq yəqin ki biləcəksiniz. Artıq D-ni yoxladıq, I-ni yoxlaya bilərik. İndi yenə də I S-in içərisində olduğuna görə yoxlayırıq. R nəyə bərabər olur? Burada D idi də, yəni I artıq elə I-nin özü də I-dir. Bura yazıram I. Üstünə gəlirik bunu. Yenə üstünə gəlir I-ni. Bunlar təbii ki sətir şəklindədir və bunun nəticəsi nə verəcək bizə? I, D, D, I. Bunu da yazdıq. İndi növbəti adımda yenə R ortadadır və gəlirik bu şəkildə. Yazdım. I M-dir. M olacaq və M olacaq. Toplayacaq sətir ilə bu ifadəni verəcək. Doğru cavab 15-də C bəndi. Buna görə yaza bilirik. 16-cı sual gəldik. A, B, C, D 4 dənə parametri var və F funksiyasının qiymətlərini buradan götürürük. Deməli 2-ni yazdıq, 1-i yazdıq, 4-ü yazdıq, 3-ü yazdıq. A D-dən böyükdürmü? A ilə D-ni müqayisə aparır. 2 3-dən böyük deyil. O zaman if işləmədi. Digər ən olduğuna görə digərini yoxlamaya ehtiyac yoxdur. If işləmirsə əks halda baxır. A C-dən böyükdürmü? 2 4-dən böyük deyil. O zaman bu da işləmir. Yəni ki, S işləyəcək. R bərabər D plus D-nin qiyməti 3-dür. B-ni C-yə vururuq. B-ni C-yə vurdıq. Bunun qiyməti elədi 4. Çıxırıq A. A da 2-dir. 3-ün üstünə 4, 7, 7-dən də 2 çıxanda 5 elədi. 16-cı sualda B bəndi. 17-ci suala gələ bilərik. N və X natural ədədləri üçün funksiyanın geri qaytardığı qiymətləri hansı ifadə ilə müəyyən etmək? Deməli, burada baxırıq. Yenə də I-nin aldığı qiymətlər N-ə qədər gedəcək. I neçədən başlayır? 1-dən başlayır. 1-dən başlayır. Ta ki biz N-i daxil eləmişik. Məsələn deyirəm 4. N bərabərdir 4-dür. 4-dürsə, burada P artı X oldu. S bərabər 0 oldu. For I-in range 1-dən 4 plus 1-ə qədər, 5-ə qədər. Təbii ki, I-nin alacağı qiymətlər olacaq 1, 2, 3, 4, 5 daxil deyil. Yəni N-ə qədər gedir, N daxildir burada. S bərabər S plus P.
S neçədir? 0-dır. 0-ın üstünə gəlirik P. P neçədir? X. Bu iş o dendiyine göre, yani bunların hamısına bu işleri görecek yani. Bu olacak X. Bu ise P'ni vuracaq X'e. P X idi. X'i de X'e vuranda olacaq X kvadrat. 2 halına gələcək. Bu işi yenə görəcək. X'in üstünə gələcək. Artıq S X'dir. Üstünə gələcək P'ni. P'nin də qiyməti X kvadratı oldu. X kvadratını vuracaq. Bu olacaq X kubu. Bu getdi. 3 halına gələcək. Üstə gələcək X kubu. Bunu da X kubunu X'e vuracaq. Olacaq X üstü 4. 4 halına gələcək. Bu olacaq X üstü 4. Bu olacaq X üstü 4. Buraya X bu da olacaq. X üstü 4. X üstü 5. Ve artık burada bunu vuracaq. Ama yekun olarak bura gələndə dövr bitəcək deyə, artıq 4 bitib deyə burada yekun bu ifadəni vermiş olacaq. Yəni indi X'in qiymətini yazsaz da standart olacağına görə bu şəkildə qiymət edəcək. Ya da X olarak gösterdim ki, burada seçim etmək rahat olsun. Baxın, indi burada 4-dürsə 4'e kadar getdi. N-dirsə N-ə qədər gedəcəkdi. Elə doğru cavab burada B bəndi 17-ci sualda. 18-ci sual. Python dilində tərtib olmuş proqramın nəticəsini müəyyən edin. Belə bir şəkildə yazırıq. Bunu ayırdıq deyək. A bərabər State Examination Center bu şəkildə yazılıb. B bərabərdir Republic of Azərbaycan və C bərabərdir DA of DB. İlk öncə buna diqqət edək. Baxın, burada bir boşluq qoyulub. Və eyni zamanda bundan sonra da boşluq qoyulub. C nə iş görür? C bu işi görəcək ki, həmin bu ifadələri, baxın, mən burada yazıram, C-ni yazdım. Bunun boşluğu var deyə. Bilirsiniz ki, sətir tipli ifadə toplayanda yan-yana düzülür. Bu bitişik yazılmasın deyə burada bir boşluq var. İndi baxın, A deyir. A-nın qiymətini burada bir dənə boşluğu qoyandan sonra burada artıq yaza bilərəm. State. Həmin bu ifadəni yaza bilərik. Və center yazdıq. Bu bitdi. Sonra yenə üstünə gəlib, yenə bax burada da boşluq var, görürsünüz. Of D yazaraq burada. Çünki boşluq olmasa birləşəcək. Yenə boşluq var, bunu dedim bir yax və B. Republic of. Bu ifadəni də yazdıq bura. Təbii ki, bu sətir tipindədir. Və növbəti adında split edir. Split nə idi? Bayaqki bir məsələdə də göstərir. Split artıq bunu keçirir siyahıya və bunları boşluğa görə hər birini ayırır. Və bir daha deyirəm, sətir tipində olduğuna görə bunlar da hər biri sətir tipindədir. Amma indi yazmıram da, yəni vaxt getməsin buna. Fs. Həmin bu ifadəni indi yoxlayırıq. S nədir? Bunun qiymətini tapmalıyıq biz. Gəlirik funksiyaya. Bura gəldik. N bərabərdir 0-dır. For i in x. I x'in içərisində axtaracağıq. Artı x da budur da, yəni. Bax bu. Bunun hamısı təbii ki, siyahıdan söhbət gedir. Bunun içərisində ilk öncə D-ni yoxlayacaq, sonra state-i yoxlayacaq, sonra bunu yoxlayacaq və bu şəkildə gedəcək. İndi i bərabər i nöqtə lower. Həmin bu i in x D-dir. Bunu kiçildir. Bunu kiçiltdi. Oldu hamısı kiçik hərflərlə. Sonra kiçiltdikdən sonra yoxlayırıq ki, i nöqtə count a. Həmin bu i-nin içərisindəki a-ların sayı m-dən, yəni 0-dan çoxdursa, o zaman m-in qiyməti həmin o saya bərabər olsun. Burada baxırıq, ümumiyyətlə a yoxdur, getdik. Burada baxırıq, state. A var. Artıq m-in qiyməti bu zaman nə olacaq? Bir dənə a olduğuna görə 1 olacaq. Növbəti addımda gələcək, burada görəcək ki, 2 dənə a var. Və bu qiymət 1-dən böyük olduğuna görə m-in qiyməti 1 yox, 2 olacaq. Yəni a-ların sayını tapacaq. Burada a yox, heç baxmayacaq. Və gələcək bura. Burada 2 dənə kiçik a var. Eyni zamanda baxın, Azərbaycan ifadəsində də burada lower var. Yəni bunu kiçildir. Simvolu kiçiltdiyinə görə bu artıq bu şəkildə Azərbaycan a olacaq və bu a, bu a, bu a. Və görəcəyik ki, 3 dənə burada a var. 18-ci sualda bu şəkildə yekunlaşdıracaqsınız. Ümid edirəm aydın oldu. 19-cu suala keçək biz isə. Yenə də belə bir ifadə burada qeyd olunur. Little Johnny. Bu şəkildə yazılıb. F-A. F funksiyasına gəlib bunu gətirdik bura. Bu qiyməti qoyduq bura. R bərabər boş sətirdir. For i in len 0 len x. Bu demək ki, bunun içərisindəki ifadələri yoxlayacağıq. Hə, aydındır. X-in i-nci indeksdə duran elementi, X-in i-nci duran elementi 0-dır da, yəni. Bu ifadəni fikirləşsək, 0-dan başlayacaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12 və 13. Bura qədər gedəcək və hər dəfə X-in i-nci indeksdə duran elementini yoxlayacaq ki, böyük A ilə kiçik Z arasındadırmı? Baxın, diqqət edəsiniz. Burada böyük hərflər təbii ki, böyük simvolların içərisində, kiçiklər kiçiklərin içərisində ola bilər. ASCII kod sistemində nəzərə alıq.
İndi o zaman baxırıq ki, bu ifadə bu aralıqda olan simvollar hansılardır? L'dir burada. Bu kiçikdir, yəni E'dir və J'dir, Y'dir. Bizdən istəyir i'ni toplayır. R boş sətirdir. İ'ni, yəni həmin bu böyük hərfdirsə, həmin böyük hərfin indeksini sətrə çevirir, toplayır. Deməli, bunun indeksi 0 olacaq. Bunun indeksi 5 olacaq. Artıq bunları toplayacaq da, yəni bu şəkildə deyim. 0,5 olacaq. Bu eləyəcək bu şəkildə 0,5. Gələn dəfə burada gördüyümüz kimi J 7 olacaq. Ümid edirəm düz yazdım. 7 olacaq. Bunun qiyməti verəcək 0,5, 7 və y'nin də indeksi 13 olduğuna görə bu da gələcək 0, 5, 7 və 13 bu şəkildə çap edəcək. Deyəyin ki, doğru cavab B bəndi. Yəni sadəcə diqqətli olun. Burada ifadələrin düz heç bir variant verilməyib, amma hər bir halda onu nəzərə alın. Yəni simvolların özünü deyil, onların indekslərini toplayır. Amma indekslərini toplamaqdan ötürü gördüyünüz kimi sətrə çevirir ki, sətirləri toplamaq mümkün olsun. Bu da 19-cu sualın cavabı idi. Keçək 20-ci suala. Funksiyaya bu qiymətlərdən hər bir ədədlərinin hər biri parametr kimi ötürülərsə, funksiya neçə dəfə bir rəqəmini geri qaytarar? Baxaq görək ki, return olaraq burada bir nə zaman alınır? Yəni ona uyğun da təbii ki, sayı biləcəyik. Deyək ki, ilk olaraq 1, 2, 3, 4, 5 qiymətini yoxlaya bilərik. 1, 2, 3, 4, 5-i yoxladıq. N-i burada yerinə qoyduq. L 1-dir. SR son rəqəm bərabərdir. N faiz 10. Burada 5 elədir. N bərabərdir. N-i də böldük 10-a. 1234-də burada aldıq. İndi nə qədər ki, N sıfırdan böyükdür? 1234 sıfırdan böyükdür. Bəli. Bu işləyəcək o zaman. Yenə qalığı tapacaq. 4-ü tapacaq. Və həmin bu R 4 SR-ə, yəni 5-ə bərabər deyilsə, ki bərabər deyil, o zaman L0 olur, N0 olur. L0, N0 olduğunda artıq dövrdə burada şərt pozulduğuna görə işləməyəcək. Deməli, burada işləmədi. Buradan nə başa düşürük? Buradan başa düşürük ki, bizim tapdığımız rəqəm, buradakı ilk tapdığımız rəqəmə bərabər olmalıdır. O zaman L yəni if işləməyəcək. If işləmədiyinə görə L də 1 olaraq qalacaq. Çünki L-in başlanğıc qiyməti 1-dir. Burada artıq fərqli qiymətlər var, pozulacaq. Məsələn, baxın 7, 7, 7, 7777. Bu ifadə var. Burada baxacaq. İlk olaraq bunu 7 tapacaq, bunu 777 tapacaq. Şərt doğru olduğuna görə 7-ni, daha doğrusu 777-ni ona böləndə 7 alacaq. Deyir ki, 7 7-yə bərabər deyil. 7 7 hansı ki bərabərdir. O zaman if işləməyəcək. Düzdür, amma n bərabər n bölək 10. Burada alacaq 77. 77 sıfırdan fərqli olduğuna görə təzədən davam edəcək bu hissədə və yenə 7 qalacaq. 7 7 yenə bərabər olmadığına görə n bərabərdir n bölək 10. Burada artıq 7 qalacaq. Yenə gələcək 7 çünki sıfırdan böyükdür. 7-ni ona bölən 7 eləyəcək və gələcək 7 yenə 7-yə bərabər olmayacağına görə if işləməyəcək və ən nəhayət 7-ni ona böləcək 0 olacaq və yekun olaraq bizə nəyə qaytaracaq? Return L. L nə zaman dəyişir? Buradakı if işləyəndə. Burada da if işləmədi deyə L 1 qaytardı. Bizdən soruşur hansılarda 1 qaytaracaq. Burada tamam 1 qaytardı. Fərqli qiymətlərdir, fərqli qiymətlərdir. Burada 0 0 0 0 düzgün gələcək. Ən axırda bu 1 0-a bərabər olmayacağına görə yenə də artıq burada bu qiymət olacaq. L 0 olaraq qalacaq. Odur ki, elə doğru cavab 1. 20-ci sualda doğru cavab Y bəndi. 21-ci sual. İxtiyari en natural ədədi üçün funksiya nəyi geri qaytarır? Bunu da gəlin bir nümunə yazaq. Daha aydın olsun sizin üçün. Düşünürəm ki, nümunələrdə daha yaxşı olacaq. N bərabərdir 14. 14 isə bura 14 yazdıq. 14-ü 2-yə böləndə 7 aldıq. S bərabərdir N-ə. S də bərabərdir 14-ə. Bunu yazdıq burada. For i in range. 1-dən k plus 1-ə qədər. 1-dən k plus 1-ə qədər. Yəni yarısına qədər. Deyək ki, 7 plus 1 8-ə qədər olacaq. Və hər dəfə n-i, n neçədir? 14-dür də. Böləcək i-yə. i-nin aldığı qiymətlər olacaq 1, 2, 3, 4, 5, 6, 7. 8 bura daxil deyil, 1-dən başlayır. Və hər dəfə bunu böləcək. n də 14-dür. 14 1-ə bölünəcək. Bəli. O zaman s-in üstünə i-ni gəlirik. Yəni s-ə başlanğıc olaraq neçədir? 14-dür. Burada qeyd olunub. 14-ün üstünə gəlirik i-ni, 1-i. 14 2-yə bölünürmü? Bəli. 14 2-yə bölünür, üstünə gəldi 2-ni.
14 3'e bölünmür, 4'e bölünmür, 5'e bölünmür, 6'ya bölünmür, 7'ye bölünür. Bəli. Bu bizə nə verdi? Bu bizə bunu verdi əslində. 1 plus 2 plus 7 plus 14. Bu da nə deməkdir? 14'ün bölənlərin cəmi deməkdir də, yəni. Sadəcə başlanğıc olaraq 14'ü buradan götürüb, yəni 14'e qədər deyil, yarısına qədər getsin. 14'ü də öncədən burada götürüb hesablanmış olur bu proqramın nəticəsində. Yəni rəqəmlərin cəmi, sadə rəqəmlərin sayı, bölənlərin cəmi, bölənləri cəmini. 21-ci sualı Y bəndi qeyd elədik. 22-ci sual. Python dilində tərtib olmuş proqramın nəticəsini müəyyən edin. Belə bir yenə də siyah var. S bərabər 0-da for x in else. Yəni siyahın içərisində. X bir dəfə budur, bir dəfə budur, budur, budur və budur. Və bunun içərisində if x bərabərdirmi f-xa. Hər halda bu texniki səhv düşüb. S burada olmalıdır. Burada olmalıdır. Amma burada düşüb. Bunu eləyək bizi. Yəni ki o şəkildə. Yoxsa əks halda bu if işləməyəcək. Hər halda elədir. Deməli x və burada da bir dənə üstə eləkdir ki x-də böyükdür. Burada kiçik x-dir, burada böyük x-dir. Bu da var. Yəqin ki bu da balaca x-dir. Nəzərə alaq ki bu balaca x-dir və bu da bunun içərisində o şəkildə gedək. X in ls. Bunun içərisində ilk x neçədir? 234. 234 bərabərdirmi f234-ə? Bunu bilmirik. F234 nədir? O zaman funksiyaya müraciət olundu. Gəldik bura. T bərabər 0. Nə qədər ki n 0-a bərabər deyil, o zaman nə iş görsün? 234'ü 10'a böləndə alınan qalıq 4. T vuraq 10. T vuraq 10. T də necədir? 0. 0'ı 10'a vuranda 0 üstünə də el gəlirik 4. N bərabərdir. N bölək 10, 23. Artıq bu üsulda sizə tanış olmalıdır, amma yenə yazaq burada. N-i 23 almışıq. 23 0-dan fərqli olduğuna görə yenə devam. 23'ü 10'a böləndə alınan qalıq 3. T vuraq 10. 4'ü 10'a vurub üstünə 3 gəlirik 43. Və 23'ü 10'a böləndə tam isə 2. Və yenə də 2 0-dan fərqli olduğuna görə 2-ni 10'a böləndə qalıq 2. T-ni vurduq 10'a. 43'ü 10'a vurduq 430. Üstünə də er gəldik 2. Yəni 432. 2-ni də 10'a böləndə tam isə 0. 0 0-dan fərqlidirmi? Xeyr, dövr bitdi. Bizə T-ni qaytardı. T bizə nə verdi? Burada baxdıq ki bunun qiyməti 432 oldu. Bu üsul nə üsuldur? Elə bu üsuldan istifadə edirik. Ədədin rəqəmlərini tərsinə yazan üsuldur. Yəni biz nəyə yoxduruq əslində? Daxil etdiyimiz ədədlə onun rəqəmlərin tərsi bir-birinə bərabərdirmi? Bərabərdirsə əslində bu palindrom ədəddir. Burada sadəcə bərabər olanların sayını tapacağıq. Görürsünüz, hər dəfə bir var. Əgər bərabərdirsə say bir vahid artsın. İndi bunu hər dəfə yazmağa ehtiyac varmı? Xeyr. Biz baxırıq artıq siyahıdan istifadə edəcəyik də. Yəni bunu tək-tək yoxlamaya ehtiyac yoxdur. Görürük ki, bunun özü ilə tərsi bərabər deyil, bərabərdir, deyil, bərabərdir, bərabərdir. 3 dənə və salam. Doğru cavab C bəndi 22-ci sualdır. 23-ə baxaq. Python dilində tərtib olmuş proqramın nəticəsini müəyyən edin. S bərabərdir S plus F I. I də bildiyimiz kimi budur, 1-dir, 4-dür və 5-dir. Hər dəfə bunu toplayacaq. Yəni S-in üzərində S də başlanğıcda 0-dır. Yəni belə yoxlayaq da. Yəni F2-ni yoxlayacağıq, F1-i yoxlayacağıq, F4-ü yoxlayacağıq və F5-i yoxlayacağıq. Burada da yoxlayacaq. Gələcək hər dəfə 2-ni yoxlasaq 2. 4-ü 2-yə vuracaq, üstünə 1 gələcək. 8 üstünə 1, bunun cavabı 9 verəcək. Bu 1 olsa nə olacaq? 1-i 4-ə vurub üstünə 1 gələcək, 5 eləyəcək. 4 olsa nə olacaq? 4'ü vuracaq. 4'ə 16 üstünə 1 gələcək. 17. 5 olsa 5'i 4'ə vuracaq. 20 üstünə 1, 21. Yekunda bunları toplayacaq. 21, 9, 30, 47 və 5'də 52. Yəni ki, doğru cavab 52-dir 23-cü sualda. 24-cü sual. Python dilində tərtib olmuş proqramın nəticəsini müəyyən edin. Def bərabərdir f(x, y). X, y bərabərdir y. Yəni, ilk öncə buna baxaq. f2, f2, 1. Baxın, ilk öncə bu funksiyanı tapmalıyıq. f2, 1. X 2-dir, y 1-dir. Y bərabərdir, y vuraq 2. 1-i 2-yə vurarıq. 2 üstünə 2, 4. X bərabərdir, x plus y. X 2-dir. Y artıq burada qiymət dəyişdi. Bunu nəzərə almırsınız. Bəzən bu diqqətdən qaça bilir. Uşaqlar arasında diqqətli olun. X 2-dir, üstdən gəlirik 4. Bu elə də 6. Və burada da diqqət olmazı bizə x plus y-i qaytarır. Yəni 10'u qaytarır. Yəni bunun qiyməti 10 oldu. Yəni belə bir yekun olaraq belə bir qiymət aldıq. 2 və 10. İndi yenidən biz 2 və 10'u yoxlamalıyıq. Gəlirik y bərabər y vuraq 2. Y vuraq 2. 10'u 2'yə vuraq. Üstünə də 2 gəlirik, elədik 22. X bərabərdir x plus y. X 2'dir. Üstünə də 22 gəlirik. X oldu 24. Yenə də x plus y dediyinə görə bizə də lazımdır 46'nı vermiş olsun 24-cü sualda. 25-ci sual.
Bu sınavın əvvəlində idi səhv eləmirəmsə, faktorialla bağlı sual var idi. Fərqli üsul idi. Bu isə yenə də fərqli üsuldur. Rekursiv funksiya üsuludur. Burada nə deməkdir? Yenə də F6-da təbii ki 6 faktorialdan söhbət gedir. Onda nə olduğunu bilirsiniz. Yəni bu məsələni 3 saniyədə həll edə bilərsiniz, amma 2 dəqiqədə, 5 dəqiqədə həll edə bilərsiniz. Odur ki, bunları diqqətlə baxmağınız məsləhətdir. İndi necə gedir burada proses? 6-dır. Mən bura 6 yazıram. 6 2-dən kiçikdirmi? Xeyr. 6 2-dən kiçik deyil. Növbəti addımda nəyə qaytarsan? N vuraq. N neçədir? 6-dır. 6 vuraq. F. N çıxaq 1. N-dən 1-i çıxırıq. Bu verir bizə 5-i. Yəni bir sözdən bunu F6 yazaq. F6 bərabərdir buna. F5-i bu dəfə bilmirəm. F5 nədir? O zaman N olur 5. F5 bərabər olacaq. M yenə də N2-dən kiçik deyil deyə 5-i vuracağıq. F N çıxaq 1-ə, yəni 4-ə. F4 də bəlli deyil. N oldu 4. F4 nəyə bərabər olur? 4 vuraq. F 4-dən 1 çıxırıq 3-ə. Bu nə zamana qədər gedəcək? 2-dən kiçik olana qədər belə gedəcək. İndi bunu hələ ki bərabərləri qoyaq bu şəkildə. F3 olacaq o zaman. 3 vuraq. F2. N'imiz burada 3, 2 oldu indi. 2 2-dən kiçikdirmi? Xeyr. Yenə də burada davam edirik. O zaman F2 bərabərdir. Üzr istəyirəm. 2 vuraq. F1. İndi gəlir. N'in qiyməti 1 oldu. 1 2-dən kiçikdirmi? Bəli. 1 2-dən kiçiksə bizə return 1-i qaytardı. O zaman F1-in qiyməti 1 oldu. 2-ni 1-ə vurdu, 2 oldu. Burada gəlir, yerinə qoya bilərik artıq. 3 vuraq F2-nin qiymətini baxın, burada artıq aldıq. 3 vuraq 2, 6. 4 vuraq 6, 24. 5 vuraq 24, 120. 6 vuraq 120, 720. Yəni əslində proses belə gedir, amma dediyim kimi bunu daha sürətli, onsuz da bilməlisiniz. 26-cı sual. Bu da yenə də görürük necə tapacağıq. İlk öncə F3-ü tapmağımız lazımdır. 3. 3 5-dən böyükdürmü? Xeyr. X plus 6. Bizə qaytardı 9-u. Artıq bu qiymət oldu 9. Baxın, bu qiymət oldu 9. İndi növbəti addımda deyək ki, F3-ü tapdıq. Bizə verir 9. İndi F9-u tapırıq. F9 gətirdik, qoyduq bura yerinə. 9 5-dən böyükdürmü? Bəli, if işləyəcək. X plus 4. 9-un üstünə 4 gələndə 13 verdi bizə. 13-ü yazdıq. Deməli, burada da yazırıq artıq 13-dürsə, 13 yazaq, burada yazaq kənarda. 13 5-dən böyükdürmü? Bəli. O zaman F13 nəyə bərabər olur? 13 5-dən böyükdür. 13 plus 4, yəni 17-yə. Bizə də 17-ni qaytardı və salam. Doğru cavab 17. 27-ci sual. Bura baxırıq. Fn funksiyadır. C bərabər 0-dır. While n 0-dan böyük olduğu müddətdə C bərabər C plus 1 və n bərabərdir n bölü 10. Bəli, nə qədər ki n 0-dan böyüksə, n ona bölə gedir və C bir barədə artır. Ədədin rəqəmlərinin sayını. Varmı? Rəqəmlərin cəmi rəqəmlərin sayını geri qaytarır D bəndi. 1-ə D bəndi. Bunu tapdıq artıq. Başqa yəqin ki, yoxdur. Ən böyük rəqəmin bütün rəqəmlərin eyni olub olmadığını, ən kiçik deyil. Və burada C bərabər 0, n 0-a bərabər deyilsə, n 0-dan böyüksə, 0-a bərabər deyilsə, onsa 0 olanda bu dayanacaq. C bərabər C plus n faiz 10. N faiz 10 nə deməkdir? Ədədin ona bölməsini alınan qalıq. Məsələn, 234 götürmüşüzsə, bir dəfə 4-dür, sonra bunu 10-a bölür. Baxın, görürsünüz burada. 23 eləyir, sonra 3 gəlir, sonra 2 gəlir. Yəni bu şəkildə ədədin rəqəmlərin cəmini də tapır. Rəqəmləri cəmini geri qaytarır 2-yə də C. Yəni 1D, 2C bunun cavabı. 27-ci sual bitdi. Gəlirik burada. Elementləri klaviaturadan daxil olmuş L siyahısının 3 rəqəmli olan sadə ədədlərinin cəmini çap edən proqramı Python dilində yazın. Bunu belə yazaq. 28-ci suala gəlirik. Necədir? L siyahısının 3 rəqəmli olan sadə ədədlərinin cəmi. Yəni bizə lazım ki, müxtəlif sayda ədəd daxil olunacaq. Həmin ədədlərin rəqəmləri müxtəlif ola bilər. 3 rəqəmli olanların da sadə olanlarının cəmini tapacağıq. O zaman belə yaza bilərəm burada. Deməli, ilk olaraq n bərabərdir int input yazıram. Int input. N sayda ədədini ibarət siyah formalaşdırmaqdan ötürü fərqli üsullardan istifadə edə bilərsiniz. Mən sadəcə bunu yazacağam. S bərabərdir. For i in range yazıram. Və bura n yaza bilərik. Belə olduğu müddətdə mən bir dənə a ədədi daxil edim. Həmin a ədədini də elə yoxlaya bilərəm. Int input. A ədədi daxil edib, siyahıya atıb, təzədən siyahının içərisində 3 rəqəmli olub, olmadığını da yoxlaya bilərik. Amma mən burada yoxlaya bilərəm də elə. If deyə bilərəm ki, əgər A böyükdür, bərabərdirsə 100-dən, and A kiçik bərabərdirsə 999-dan. Bu 3 rəqəmlidir. O zaman
açsın A-nı, S siyahısını. Bunu sətrə çevirib rəqəmlərinin sayının da 3 olduğunu da yoxlayıb elə ata bilərdik, amma bu üsulu yazdım. Artıq bizim siyahımız 3 rəqəmli ədədlərdən ibarətdir və hazırdır. İndi həmin siyahıdan isə biz sadə olanları yoxlamalıyıq. Sadə ədədlərin də bilirik ki, rəqəmlərinin sayı 2 olursa bu sadədir. Və yaxud da ki, daha biraz da qısalda bilərik. Bunu burada yazım. Ümid edirəm, izah edə biləcəm. Deməli, 7 ədədi bilirik ki, sadədir. 7-nin bölənləri 1-dir, 7-nin bölənləri 7-dir. Və yaxud da ki, 17-də də həmçinin 1-dir, 17-dir. Ümumiyyətlə 8 ədədi olsa, 1 var, 2 var, 4 var, 8 var. Bölənlərini tapacağıq, bölənləri sayacağıq. İstəyir sadə olsun, istəyir mürəkkəb olsun, digər ədədlər olsun. Nə olur olsun, hamısı 1-ə və 8-ə bölünür. 1-ə və 8-ə bölünürsə, bunları nəzərə almaya bilərik. O zaman bölənləri 2-dən başlada bilərik. Belə deyək də 2-dən başladıb, bunu riyazi olaraq belə yaza bilərəm. 7-yə qədər. Yəni 7 daxil deyil. Bunları nəzərə almasaq, bölənlərin sayı 0 olacaq da, yəni təbii ki. Bölənlərin sayı 0-dırsa, bu sadə olacaq. Təbii ki, birlə, özü ilə deyək ki, biri nəzərə almayacağıq. Əks halda təbii ki, mürəkkəb olanda gördüyünüz kimi 0 olmayacaq da, yəni bu da 0-dan çox olacaq deyə bizə o şəkildə yazaq o zaman. Deməli, for i in s. S siyahısının içərisində gəzəcəyik. Və burada da yoxlamalıyıq. İlk olaraq say bərabərdir 0 yazıram. Təbii ki, hər element üçün bunu sayacağımıza görə sayı dövrün içində resetləyirik. Yəni proses bitəndən sonra təzədən sıfırlasın, o birisi ədəddə yenə sıfırdan başlayıb elə hesablasın. Burada da yaza bilərik ki, for j in range həmin o i-yə qədər 1-dən, indi 1 yazmırıq, dedik ki, 2-dən i-yə qədər. 2 və i daxil deyil. Yəni ədədin özü daxil bura olmadı və bu zaman say if-i yoxlayaq, sonra yazaq da. If i, həmin bu i faiz j bərabərdirsə 0, yəni bölünürsə, o zaman say bərabərdir say plus 1. Və yekunda həmin bu say bərabərdirsə, if-i yazaq, if say bərabərdirsə 0-a, o zaman artıq bu sadədir. Və cəmi bu şəkildə də yaza bilərik. Mən belə yazacağım. Bunu da ayrıca bir T siyahısı atacağım və burada da yoxlaya bilərik. Say bərabər 0-dırsa T.append həmin o i-ni, yəni ədədin özünü də, yəni sadə olan ədədin özünü atırıq T-yə və baxaq görək ki, həqiqətən elə bir iş gördükmü biz, sonra bunun cəmin tapa bilərik. Print T yazaram və yoxlayaq. Deyək ki, bir ədəd daxil edirəm. 5 dənə. Bu o demək ki, mən 5 dənə ədəd daxil edəcəm. Bunun içərisində rəqəmləri müxtəlif olan və bir də 107 yazaq. Ədədlər daxil elədik. Və həqiqətən görürük ki, burada 120 də üst rəqəmdir, amma onu götürmədi. Yəni sadə olanları çap elədi. Bizdən də soruşurdu, səhv eləmirəmsə, bir daha baxaq. Sadə ədədlərinin cəmini. Bəli. Bunu artıq siyahıya atmışıqsa, biz burada birbaşa ifadəni yox, sum t yazarıqsa, siyahıdakı elementləri toplaya bilərik. Bu da məsələnin həlli üsullarından 29-cu suala gələ bilərik. Klaviaturadan daxil edilmiş S sətrində təkrarlanmayan, unikal, təkrarlanmayan simvolların sayını geri qaytar. Deməli, baxın, belə bir ifadədir. Hətta bu son qəbul imtahanında olan nümunəni bura yazsaq. Burada təkrar, gördük ki, burada A-lar təkrarlanıb, N-lar təkrarlanıb. Təkrarlanmayan burada B-dir. Yəni 1 çıxartması lazım bu ifadəni daxil edəndə. Bu da yəqin ki, çox rahatdır. Bunu da biləcəksiniz. Yoxlayaq. Deməli, 29 yazaq bura. 29 böyük. N bərabərdir input. Sətirdir. Sətrin içərisində artıq bunları yoxlaya bilərik. Və burada mən ilk olaraq say bərabərdir 0 yazıram. For i in n. N sətrin içərisində yoxlayacağım. Deyəcəm ki, əgər n nöqtə count, count-u bilirikdə, yəni sayacaq i-si bərabərdirsə 1-ə, demək ki, bu təkrarlanmır. Buna baxırıq. Burada nə zaman təkrarlanacaq? 1-dən çox olanda, 2 və daha çox olanda. Yəni 1 dənədirsə, görürük, 1 dənədirsə təkrarlanmır. Yəni. Və burada yazırıq, o zaman say plus bərabərdir 1. Yəni say bərabərdir say plus 1 və ən nəhayət print say. Print say. Bu şəkildə yazdıq. Və yoxlasaq, nümunə yazırıq. Bu şəkildə 1 olmuş oldu. Belə bir şey də yazaq. 3 çıxartdı. A ilə S gördüyünüz kimi burada təkrar olundu.
D, F, G burada təkrar olunmadı deyə 3 sayı düzgün şəkildə çıxartdı. Və nəhayət 30-cu suala baxa bilərik. 16-lıq sayı sisteminə verilmiş ədədi ikili sayı sisteminə çevirən proqramı Python dilində yazın. Deməli bunu yazaq. Bunu əslində belə deyim, ilk olaraq 16-lıq sayı sistemindən ikiliyə keçməkdən ötürü biz qruplaşdırmalarla şəklində edirik də, normal daha rahat üsulla yazırdıq. Onu yazmaq bir qədər çaşdırı bilər. Bu variantın qısa bir kodu da var əslində. Onu sonda göstərərəm sizə. Amma mən istəyirəm ki, bu şəkildə yazaq. Yəni 16-lıq sayı sisteminə verilmiş bir ədədi ikili sayı sisteminə çevirən proqram deyirsə, biz 16-lıq sayı sisteminə verilmiş ədədi ilk öncə onluq sayı sisteminə keçirək, onluq sayı sistemindən sonra isə avtomatik olaraq ikili sayı sisteminə çevirə biləcəyik. Deməli, bunu da yenə də eyni metod ola bilər, amma fərqli yollarla yazmaq ola bilər. Mən bu şəkildə yazım. Burada da sizə baxın. 30.py. Deməli, ilk olaraq n bərabərdir input deyirik. 16-lıq sayı sistemində ifadə varsa, orada A, B, C, D, Y, F-i də nəzərə alsaq, int yaza bilmirik. Bu şəkildə yazmalıyıq. Və bunun da nəticəsində gəlin bir dənə burada yazım, izah edim ki, nəyə yazmaq istəyirəm. Məsələn, tutaq ki, biz bir ifadə daxil eləmişik 16-lıq sayı sistemində. Deyək ki, bu 3A2-dir. 16-lıq sayı sistemində. Bunu yazmaqdan ötürü biz nə edirik? Başda da 0, 1, 2 yazırdıq. 3'ü, sonra bu elementi götürürdük, vururduq 16'ya. Bunun da üstündə nə yazırdıq? 2'ni yazırdıq. Sonra üstünə gəlirik, A-nı vururuq 16'ya, üstünə 1 yazırıq. 2'ni vururuq 16'ya, üstünə 0 yazırıq. İndi burada fikir verirsiniz ki, 3 dənə rəqəm var, amma maksimum qüvvət 2'dir. O zaman qüvvəti biz tapa bilərik ki, həmin bu ifadədən len, ta ki bu S-dir da deyək, len S ya da len N fərqi yoxdur. Len S-dən çıxaq 1'i. Qüvvəti belə tapırıq. Və bu ifadəni də bu şəkildə yazacağıq. Həmin simvolu tapandan sonra isə, S götürərik bir dənə. İndi bunu eyni yazaq, ən yaxşısı budur. S öyrəşmişik. S bərabərdir. S plus həmin bu ifadəni, yəni 3'ü vuraq 16'ya. Bunu da vuracağıq həmin bu Q-yə, qüvvətə. Qüvvətə də vurandan sonra növbəti dəfədə bu artıq azalmalıdır. 2 isə gördüyünüz kimi 1 oldu. Burada da yazacağıq ki, Q bərabərdir. Q çıxaq 1. Bu aydındırsa, biz bəs rəqəmi necə tapacağıq? Nə biləcəyik ki, bu 3'ü ayırsın, A-nı ayırsın, 2'ni ayırsın. Bunu təbii ki, yenə dediyim kimi, fərqli üsullarla da yaza bilərsiniz. Ona uyğun, əgər A-dırsa 10'u vursun, B-dirsə 11'i vursun, C-dirsə 12'ni vursun. Belə də yoxlaya bilərsiniz. Mən belə yazıram. Buradan başlayaq artıq. N bərabər input. Deməli, ilk olaraq dediyimiz kimi Q bərabərdir len N çıxaq 1. Qüvvəti yazdıq. Deyək ki, ən böyük qüvvəti tapdıq. Və təbii ki, S bərabərdir. Başlanğıc qiymətə 0 yazırıq burada. Bunu yazdıqdan sonra 16'lıq sayı sistemin rəqəmlərini yazacağım mən bura. Deməli, 16'lıq sayı sistemi simvollarını bu şəkildə yazıram. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, A, B, C, D, Y, F. Yeni yazmadıq. Y, F. A, B, C, D, Y, F. Bu şəkildə yazdıq. Bunu yazdıq. Artıq bunun içərisində yoxlaya bilərik ki, for i, in, in. N sətrinin içərisinə baxırıq. I-ni götürürük. Həmin bu i-nin indeksini götürəcəm. İndeksi götürmək bizə nə verir? İndeksi götürmək bizə elə həmin ifadənin onluq qarşılığını da vermiş olur. Məsələn, mən 3'ü götürəcəm. 3'ün indeksi neçədir? 0, 1, 2, 3. Elə 3'dür. F-i götürəcəm. F'in qarşılığı 15'dir. Elə F'in də indeksi 15'dir da, yəni. Odur ki, baxın, onu nəzərə alıram. For i, in, in yazdım. S bərabərdir. S plus həmin bu ifadədən mən nəyin indeksini tapacağam? Baxın, i-ni. I-nin indeksini yazmaq istəyirəm. Bu ifadədə nöqtə indeks yazırıq. İndeks nəyi? I-ni yazırıq. Və bunu vururuq 16'ya. Üstündə də Q-ni yazırıq. Q-ni yazdıqsa Q də bərabərdir. Q çıxaq 1. Az öncə yazdığımız kimi burada qeyd edirəm. Və yoxlayıram. Print. Burada S-i yoxlaya bilərik. Biz hal-hazırda 16'lıq sayı sistemindən 10'luq sayı sistemindən keçdik. Baxaq görək düzmü keçdik? 16'lıq sayı sistemindən. FF daxil edirəm. 255'i verdi. Yəni ki, bunu bilirsiniz. Burada bir problem var. Əgər bunu nəzərə almaq istəsək, mən kiçik FF yazsam, belə bir xəta verəcək. Çünki burada yoxdur. Ya həmin o ifadələri də bura əlavə eləməliyik, ayrıca olaraq onu nəzərə almalıyıq. Ya da elə bəri başdan belə yazaq da. Yəni, N bərabərdir N nöqtə kiçikdirsə onu böyütsün. Ya da bunları balaca yazıb böyüksə kiçildə bilərik. Tək-tək də addım-addım da kiçildə bilərsiniz. Amma elə birbaşa hamısını dəyişdik yəni. Bu zaman artıq istəyirsiniz kiçik F-lər yazın. İstəyirsiniz ki, böyük F-lər yazın. Bu şəkildə nəticəni
doğru şəkildə verəcək. Deməli 16-lıqdan 10-luğa keçdik. Bundan sonra artıq digər hissəni yaza bilərik. Və ilk olaraq t bərabər boş bir sətr götürürəm. İndi birazdan bu biləcək nə üçündür. While yazıram ki, həmin o ifadədə, yəni biz nə əlavə elədik? S-dir də, yəni artıq ədədimiz S-dir. S nə qədər ki 0-dan böyükdürsə, bunun qalığını tapar. Q bərabərdir S faiz 2. Həmin qalığı da belə yazır. T bərabərdir STR Q plus nə yazmalıyıq? Plus T. Niyə STR Q plus T? Yəni T plus STR Q yazmadım. Yəni ki bunu bilirik. Yəni belə deyək də axırıncı tapdığı qalıq əvvəldə olur da. Yəni tərsdən getdiyinə görə ona görə STR Q plus T yazır. Yəni sətr tipində toplayanda da birinci hansıdırsa ən qabaqda olan o olur. Ona görə bu şəkildə yazdım. Və təbii ki bir dənə də unutmuruq burada. S bərabərdir S bölək 2. İkili sayı sistemi keçiriksə 2-yə bölürük. Tam hissə 2-yə bölürük qalığı. Bu şəkildə tapdıq və T-ni də yoxladıqsa print burada T-ni yaza bilərik artıq. İndi baxaq görək biz aldığımız ifadə. Deyək ki FF aldıq, yazdıq. Bəli. Bu şəkildə ikili sayı sisteminə çevirdiyi nəticəni də burada göstərdi. Yəni fərqli ifadələr daxil edib bunu burada yoxlaya bilərik. 8-in də qarşılığı 1-in yanında 3 dənə 0 bunu da gördük. Bu üsul deyək ki həmin bu 16 sayı sistemindən ikili sayı sistemi keçmə üsullarından biridir. Və yaxud da ki belə də yaza bilərik. Bayaq dediyim daha qısa bir kodu. Bu bir qədər yadda qalmaya bilər. Amma xüsusi adamlar da bunu əzbərləyə bilir. Bunu da bu şəkildə yaza bilər. Yəni bu qədər vaxt baxımından da elə çox sərfəlidir. Deməli 1000 yazdıq burada və int. Bunu da içərisində yazırıq. N nədən keçirdirik? 16-lıqdan keçirdirik. Bu şəkildə yazdıq. Və bunu da yoxlaya bilərik artıq. Print K-nı çapa verəcəm ilk öncə. Baxaq görək bizə nə verəcək. Bunu yoxlayıram və mən gəlirəm, yenə də elə FF-i daxil edirəm. Öncədən belə bir ifadə verir. Hansı ki bu bizə lazım deyil. Bizə lazım olan bundan sonrakıdır. Bunun da sətr tipində olduğunu nəzərə alsaq, elə buradan yoxlaya bilərik də, yəni ikinci indeksdən başlayıb axıra qədər olan hissəni bizə versin. Yəni bunu göstərməsin ekranda. Odur ki, baxın bunu da belə yaza bilərik. K-nın ikinci indeksindən axıra qədər. Və bu şəkildə yoxlaya bilərik. FF-i yazdıq və sər və axır burada qiymətləri yoxlaya bilərsiniz. Düşünürəm bu izahlar sizə müəyyən qədər dəstək ola biləcək. Hər birinizə uğurlar, müvəffəqiyyətlər. Növbəti videolarda görüşənədək.